Həqiqətən də COP29 ərəfəsi insan haqları ilə bağlı, siyasi məhbusların azadlığa buraxılması ilə bağlı Azərbaycan hakimiyyətinə təzyiqlər artır. Elə ən son belə bir güclü bəyanatı Avropa İttifaqı verirdi. Məhz Avropa Komissiyası, yəni Avropa Parlamentinin biz sərt qətnamələrinə alışmışıq artıq. Belə deyək ki, hökumət də alışıb artıq buna. O sərt qətnamələr heç bir reaksiya vermir və Avropa Parlamentinin qətnamələri də icraya məcbur deyil. Amma bu dəfə bəyanatı Avropa Komissiyasının sözçüsü verib və Avropa Komissiyasının mövqeyidir ki, Azərbaycan hakimiyyəti həbsləri dayandırmalıdır. İndiyə qədər həbs elədiyi ictimai siyasi fəalları, jurnalistləri də azad eləməlidir. Avropa İttifaqı ortaya iradə qoyur. Ondan daha öncə ABŞ Senatının Xarici Siyasət Komitəsinin rəhbəri Ben Cardin xüsusi rəsmi açıqlama yaymışdı və Azərbaycan hakimiyyətinə xüsusi siyahı da təqdim eləmişdi ki, ən populyar siyasi məhbusları ən qısa müddətdə azad eləmək lazımdır və bütövlükdə siyasi məhbusları da azad eləmək lazımdır. Avropa Şurasının mövqeyini biz bilirik. Avropa Şurası çox sərt, prinsipial şəkildə Azərbaycan hakimiyyətindən tələb edir ki, siyasi məhbuslar azad edilsin və hətta növbədən kənar qaydada, öncədən nəzərdə tutulmamışdı, sentyabrın 30-unda açılacaq payız sessiyasında Avropa Şurası Parlament Assambliyası növbədən kənar qaydada Azərbaycanda siyasi məhbus insan haqlarının vəziyyəti ilə bağlı dinləmələr salıb gündəliyə. Deməli, Avropa Şurasının da mövqeyi kifayət qədər sərtdir. Eyni zamanda biz bu günlərdə dünyanın 30 ən populyar qeyri-hökumət təşkilatını, yəni orada Freedom House da var, Human Rights Watch da var, Amnesty International da var, Sərhədsiz Reportyorlar da var, ən nüfuzlu beynəlxalq təşkilatlar da hamısı tələb elədilər ki, COP29-un keçirildiyi ölkədə bu qədər siyasi məhbus olmaz. Bu məhbuslar azad edilməlidir. Və bunun hamısı Azərbaycan hakimiyyətinə əlbəttə ki, təzyiqdir. Və bilirsiniz nəyin mesajıdır? Mən istəyirsiniz biraz da Azərbaycan hakimiyyəti üçün tərcümə edeyim bu mesajları, əgər indiyə qədər tam dərk eləməyiblərsə. Azərbaycan hakimiyyətinə açıq şəkildə deyilir ki, sadəcə iqlimlə, ekologiya ilə bağlı söhbətlər üçün biz Bakıya toplaşıb, orada 300 nəfərdən artıq ictimai siyasi fəalın əqidəsinə görə, mövqeyinə görə, yazısına görə həbsdə olmasına sükut etməyəcəyik. Bunu deyirlər. Deməli, bu iş nə ilə nəticələnəcək? Əgər Azərbaycan hakimiyyəti siyasi məhbusların azad edilməsi istiqamətində addım atmasa, ən azı bu prosesə başlamasa, ola bilsin ki, siyasi rəhbərlik səviyyəsində bir çox demokratik ölkələr Bakıdakı COP29 sammitini boykot etsinlər. Bu ehtimal tamamilə realdır. Mən hətta qarşıda belə bir çağırışın beynəlxalq təşkilatlar tərəfindən siyasi liderlərə ediləcəyini də gözləyirəm. Çünki biz özümüz də açıq mövqeyimizi bildiririk. Sadəcə, deməli, COP29-a gələn siyasətçilər, vətəndaş cəmiyyəti fəalları, eko fəallar gəlsinlər burada, bərpa olunan enerjidən danışsınlar. Demək, iqlim dəyişikliyinə hazırlıqdan danışsınlar. Başqa ekoloji problemləri müzakirə etsinlər. Amma həyatı təhlükədə olan, azadlığı əlindən alınmış, yüzlərlə insanın taleyinə göz yumsunlar. Bugünkü dünya buna hazır deyil, buna getməzlər. Və bizim də çağırışlarımız bu yöndədir. Açıq biz bunu deyirik, bu çağırışları eləyirik ki, Azərbaycana gələcəksinizsə və burada böyük bir zirvə keçiriləcəksə, sizin bu 300 nəfər siyasi məhbusun taleyinə bicamə qalmağa haqqınız yoxdur. Sən əvvəl insanın bir azadlıq və yaşamaq hüququnu dilinə gətir ki, sonra onun təmiz hava, təmiz su problemlərindən danışa biləsən. Azadlığı olmayan, yaşamaq hüququ tanınmayan insanın ekoloji problemi həll olunsa nə, həll olunmasa nə? Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti məsuliyyət hissini sona qədər itirməyibsə, COP29 ərəfəsi o vaxta qədər, o dünya mediyası bura gələnə qədər, dünyanın nüfuzlu qeyri-hökumət təşkilatları bura gələnə qədər, dünyanın idealist siyasətçilərinin əhəmiyyətli bir hissəsi Bakıya toplaşana qədər siyasi məhbusların əhəmiyyətli hissəsini azad eləməlidir, ölkədə sərbəst toplaşma şəraiti üçün, media azadlığı üçün imkanlar yaradılmalıdır. Və yer gəlmişən, bizim demokratiya tələbimiz təkcə siyasi məhbuslara azadlıq tələbi ilə məhdudlaşmalı deyil. Ölkədə siyasi pluralizm təmin olunmalıdır.
Necə yəni ki, müxalifətdə fəaliyyət göstərməyi faktiki Azərbaycan hakimiyyəti qeyri-legal işə çevirir. Az qala müxalifətçiliyə düşmənçilik kimi baxılır Azərbaycanın rəsmiləri tərəfindən. Bu münasibət dəyişməlidir. Çox partiyalı sistem bərpa olunmalıdır Azərbaycanda. Seçicilər üçün şərait yaradılmalıdır. O 1 sentyabrda olan nə idisə o seçici deyildi. Onu biz saymırıq. Dünya da saymır. Onu arxayın olub heç kim düşünməsin ki, hə, 5 il daha seçici olmayacaq. Xeyr. Seçki üçün zəmin olmalıdır, sərbəst toplaşma azadlığı olmalıdır, media azadlığı olmalıdır və bütün bunların hamısı olmayacaqsa, xüsusilə də bu qədər populyar ictimai-siyasi xadimlər həbsxanalarda qalacaqsa, əlbəttə ki, COP29 üçün Azərbaycana gələcək siyasi liderlər, vətəndaş cəmiyyəti liderləri, fəalları mütləq bu barədə danışacaqlar, tələb eləyəcəklər ya da heç gəlməyəcəklər. Ona görə də Azərbaycan hakimiyyəti bilməlidir ki, COP29 müəyyən mənada dövlət üçün həqiqətən fürsət ola bilər. Çünki 200-ə yaxın ölkədən 70-80 min adam gələcək bura. Bunların indi hamısı siyasətçi deyil, ictimai fəallar var, media var, başqa vətəndaş cəmiyyəti fəalları, iqlim fəalları, ekspertlər, alimlər toplanıb gələcəklər bura. Və Bakı haqqında hansı təəssüratla gedəcəklər? Azərbaycan hakimiyyətinin təfəkkürü o qədər nimdaşdır ki, onlar elə bilirlər ki, asfaltları ildə 2 dəfə yeniləyəndə, asfaltların qırağında da yaxşı bahalı ağaclar əkəndə, parkları da demək olar ki, hamısını mərmərləyəndə, üstəlik də onsuz da dar olan, daimi tıxaclardan əziyyət çəkən yollarda velosipedlər üçün ayrıca cığır ayıranda sən artıq olursan demokratik və modern dövlət, müasir dövlət. Xeyr, elə deyil. Heç bir müasir dövlətin həbsxanalarında yüzlərlə məhbus olmur. Heç bir müasir İnkişaf eləmiş ölkədə söz azadlığı qadağan edilmir. Mediyası olmayan ölkə müasir ölkə ola bilməz. Sərbəst toplaşmaq azadlığı olmayan ölkə müasir ölkə hesab oluna bilməz. Ona görə də Azərbaycan hakimiyyəti başa düşməlidir ki, artıq o zamanlar keçib. İndiki internet zamanında həmin o gözdən pərdə asmaqdan ötürü, o Patyomkin kəndləri, o demək, aeroport yolunun üstündə tikilmiş o müasir binalar artıq siyasətçiləri, ictimai xadimləri aldatmaq üçün yetərli deyil. Ölkədə gerçək islahatlar getməlidir ki, Azərbaycanın dünyaya müasir dövlət imici ilə təqdimatı mümkün olsun. Əks təqdirdə nə olacaq? Əks təqdirdə burdan gedən reportajların hamısında nə yazılacaq? Yazılacaq ki, bəli, Azərbaycan neft-qaz gəlirləri hesabına çox zəngin bir ölkədir, amma korrupsiya sayəsində o neft-qaz gəlirlərinin böyük əksəriyyəti xalqdan yan keçib, o pullar oğurlanıb, offşorlara daşınıb, ölkə əhalisinin mütləq əksəriyyəti yoxsulluq şəraitində yaşayırlar və Azərbaycanda avtoritar tək adam hakimiyyəti var, abonentlərini şərlədib həbs elətdirən bir rejim var, seçkiləri saxtalaşdıran bir rejim var. Bunun traclanmağını istəyir Azərbaycan hakimiyyəti. Hə? Bundan ötürü bu qədər xərci ona görə çəkirsiniz ki, Azərbaycandan, COP29-dan reportaj yazan dünyanın media nəhəngləri gelib bunları yazsın. Hələ də vaxtınız var ki, bu yazılar dəyişə bilər. Hələ də imkanınız var ona. Amma əgər yenə də məsuliyyətsizcəsinə və mənasız bir özgüvənlə, artıq heç kimlə hesablaşmadan, heç kimi saymadan, ölkənin milli maraqlarını düşünmədən, istədiyimizi eləyərik düşüncəsi ilə davam eləyəcəksinizsə, əmin olun ki, COP29 üçün Azərbaycana gələcək, dünyanın media nəhəngləri Azərbaycan haqqında həmin o acı və hakimiyyəti utandıracaq gerçəklikləri bütün dünyaya yayacaq. Bunun qarşısını almağın yolu varmı? Hələ də var. Nədir bu? Siyasi məhbusları, girov götürdüyünüz adamları ilk növbədə azad eləyəcəksiniz və ölkədə demokratik açılımı anons eləyəcəksiniz. Avropa Şurasına qayıtmağın da yolu bundan keçir. Dünyanın daimi və prinsipial tənqidlərindən yayınmağın da yolu bundan keçir. Ölkənin daxilində vətəndaş qarşı durmasından yayınmağın da yolu demokratikləşmədən keçir.